Rəsul və Şükran Əliyevalar deyir ki, karantin dövrü başlayandan demək olar ki, təhsildən kənar qalıblar. Martın 3-dən koronavirusa görə orta məktəblərdə təhsil dayandırılıb. Təhsil Nazirliyi onlayn təhsil imkanları yaratsa da, həm söhbətlərimiz deyir ki, Mədəniyyət kanalında yayınlanan dərslər onları qane etmir, sualları yaranır, lakin bu sualları ünvanlayacaq heç kimi tapa bilmirlər. Həm internetə çıxışlarının, həm də uyğun texniki avadanlığın olmaması səbəbindən onlayn dərs imkanından da yararlana bilmirlər. Telefon olmadığına görə oxuya bilmədi onu dərslərimizi. Geri qaldıq. 6-cı sinifi sualları 7-ci sinifdə olanda mən onları başa düşməyəcəm. Test kitabım var, müəllim vermişdi, onları işləyirəm. O bir karantindən sonraki dərsləri başa düşmədiyimə görə işləyə bilmirəm. Telefonumuz olsa müəllimin nömrəsini götürəcəm, o mənə ayrıca dərs başa salacaq. Fərdi olacaq da dərsimiz. Əgər xahiş eləsəm, bəlkə İlyadə telefondan müəllim fərdi onlayn dərs keçə bilər. Səkinə xanım deyir, övladlarının təhsildən kənarda qalmasından narahatdır, ancaq əlindən heç nə gəlmir. Ailənin aylıq gəliri 250 manatdır. Bu gəlirlə övladlarını texniki avadanlıqla təmin eləmək imkanında olmadığını deyir. Qorxuram. Gedib borca girərəmsə, mən o ödəyə bilmərəm. Ona görə ala bilmədim mən o, dayanıb durdum, qaldım çarəsiz. Həvəsləri var oxumağa. Oxumayan da elə bir ki, uşaqlar pis olurlar. Görürəm ki, içlərində sıxıntı çəkirlər. Yəni, hər uşaq elə olmur. Təhsil Nazirliyi şagirdlərin təhsilini davam etdirə bilmələri üçün martın 11-dən Mədəniyyət kanalında dərs vaxtlı adlı teledərslərə, aprelin 2-dən isə virtual məktəb layihəsinə start verib. Bildirilir ki, indiyədək virtual məktəb portalında 870-dən çox şagird, 90 mindən çox müəllim qeydiyyatdan keçib və bu imkandan yararlanırlar. Təhsil üzrə ekspert Kamran Əsədov bildirir ki, ölkədə 1 milyon 600 mindən çox şagird var, təxminən 1 milyondan çoxu bölgələrdədir və bu şagirdlərin heç də hamısının texniki avadanlığı yoxdur. Üstəlik, internet zəifdir və onlayn dərslərə qatılma da maddi vəsait tələb edir. Ekspert şagirdlərə karantin dövründə təhsil almaları üçün yetərli imkanların yaradılmadığı qənaətindədir. 2004-cü ildən etibarən orta ümumi təhsil məktəblərində təhsil alan bütün şagirdlərə dərsliklə pul olaraq verilir. Bu da bir şagird üçün dərslik vəsaiti başa gəlir 110 manata. Amma bugün normal internetə yalnız dərs oxumaq üçün, belə deyək, elektron resurslardan, tədris resurslarından istifadə üçün, belə deyək, bir planşetin qiyməti 45-50 manata qədərdir. Yəni, biz Gürcüstanda olduğu kimi və yaxud da digər dünya ölkələrində olduğu kimi şagirdlərin hər birinə planşet versək, rahatlıqla eyni zamanda biz oraya internet güzəşlər deyilə biləcəyik və heç kim bəhanə eləyə bilməz ki, mən onlayn dərsə qoşula bilmirəm, mənim internetim, planşetim yoxdur. Təhsil ekspertinin fikrincə, onlayn dərslər və telədərsləri izləməklə şagirdlərin dərsi qavrayıb-qavramamaları da hələlik sual altındadır. Təhsil Nazirliyinin sözcüsü Cəsarət Valihov bildirir ki, şagirdlərin telədərslər və virtual məktəb vasitəsilə dərsləri hansı səviyyədə mənimsəmələri barədə monitorinqlər aparılır və tədris ilinin sonunda monitorinq nəticələri açıqlanacaq, növbəti hansı addımların atılacağına qərar veriləcək. Təhsil eksperti Kəmran Əsədovun şagirdlərə planşet verilməsi və pulsuz internet imkanı yaradılması təklifinə gəlincə Cəsarət Valihov bunları deyir. Şübhəsiz ki, bu məsələ diqqətdədir və bu məsələ ilə bağlı müzakirələr aparılır. Bu, böyük bir həcmdə olan bir işdir. Çünki ölkədə 1 milyon 600 mindən çox şagird vardır və bu, bəlli bir vəsaitdir və müvafiq qərarlar qəbul olunanda, yəni bunu siz və hamız biləcəyik. Bu, virtual məktəb layihəsindən bərabər teledərslər formatı da var və bu, bütün ölkə ərazisində yayımlanır, bütün coğrafiyanı əhatə edir və bütün fənləri əhatə edir və buna görə də hər bir evdə televizor varsa və ölkə yayımcısı bunu yayırsa, uşaqların, bizim şagirdlərimizin təhsilə əlçatanlığı təmin olunur. Bu günlərdə Prezident İlham Əliyev dərs ilinin sonuna qədər məktəblərin bağlı qalacağını bildirib.